Quba xanlığı 680-1810-cu illərdə Azərbaycanın şimal-şərqində mövcud olmuş ən güclü tarixi feodal dövlətlərdən biri idi. Xanlığın əsasını 1726-cı ildə Hüseyn Əli xan qoydu. O, əvvəlcə xanlığı hakim kimi, Nadir Şah Əfşarın ölümündən sonra isə müstəqil idarə etməyə başladı. Xanlığın iqamətgahı əvvəlcə Xudat qalası, 1735-ci ildən isə Quba şəhəri oldu. Quba, şərq üsulu ilə divar və qalalarla möhkəmləndirilmiş bir şəhər idi. Xanlıq şərqdə Xəzər dənizi, şimalda Dərbət xanlığı, qərbdə Şəki xanlığı, cənub-qərbdə Şamaxı xanlığı, cənubda Bakı xanlığı ilə həmsərhəd idi. Tərkibində Quba, Rustov, Budoq, Müşkür, Bərmək və digər mahallar vardı. 17-ci əsrin ortalarında Quba xanlığının taxtına Hüseyn Əli xan keçdi. 17-ci əsrin 40-cı illərində Hüseyn Əli xan Quba əyalətini müstəqil xanlıq etmişdi. 1747-ci ildə Nadir Şahın ölümündən sonra İranda feodal çəkmələri başlandığı dövrdə o, Rusiya ilə dostluq münasibətlərini saxlayaraq hakimiyyətini daha da möhkəmləndirdi. 1756-cı ildə Salyan xanlığını Quba xanlığına birləşdirdi. Onun dövründə Axtapara, Altapara, Doqquzpara Quba xanlığına birləşdirildi. 1770-ci ildə Azərbaycanda olmuş Gimelinin məlumatına görə Qulqan, Şabran, Rüdbar da Quba xanlığına birləşdirildi. 1758-ci ildə Hüseyn Əli xan vəfat etdi. Hakimiyyətə onun 22 yaşlı oğlu Fətəli xan keçdi. Fətəli xanın dövründə xanlıq özünün yüksəliş dövrünü yaşadı. Fətəli xan 31 illik hakimiyyəti ərzində qonşu xanlıqların torpaqlarını ilhaq etmək yolu ilə öz ərazisini genişləndirməyə çalışırdı. Başqa xanların səylərindən fərqli olaraq, onun cəhdləri daha geniş miqyas aldı və Azərbaycan torpaqlarının birləşməsi ilə nəticələndi. O, Qacar İranı, Kartli Kaxetiya, Şəki xanlığı və Rusiya imperiyası ilə əlaqələr saxlayaraq müxtəlif qələbələr qazandı. Fətəli xan 1789-cu ildə vəfat etdi. Onun ölümündən sonra Quba taxtına böyük oğlu Əhməd keçdi. Fətəli xanın ölümü ilə asıllığında olan xanlıqlar müstəqil oldular. Əhməd xan 2 il xan taxtında oturdu. Onun ölümündən sonra hakimiyyətə Şeyx Əli xan gəldi. 1796-cı ildə Valerian Zubovla apardığı müharibələrdə məğlub olaraq Dərbəndi Rusiyanın ərazisinə verdi. Şeyx Əli xan 15 illik hakimiyyəti dövründə Quba xanlığını Rusiya asıllığından qorusa da o atası kimi bacarıqlı ola bilmədi. Apardığı müharibələr xanlığı zəiflətdi. O, 1802-ci ildə Rusiya ilə Georgievsk müqaviləsini imzaladı. 1806-cı ildə Quba xanlığı Rusiya tərəfindən ələ keçirildi. 1810-cu ildə isə əyalətə çevrildi. Əyalətin nəzarəti Bakı xanı 2-ci Mirzə Məhəmməd xana verildi. Şeyx Əli xan dağlara qaçdıqdan bir müddət sonra vəfat etdi. O, ölümünə qədər Rusiya ilə mübarizələr apardı. 1758-ci ildə Hüseyn Əli xan vəfat etdikdən sonra oğlu 22 yaşlı Fətəli xan onu hakimiyyətdə əvəz etdi. Bu hadisədən istifadə edən Şamaxı xanı Məhəmməd Səid xanın qardaşı Ağa Razi bəy sərhəddə olan Qubanın Bərmək mahalına hücum etdi və 200-ə yaxın ailəni Şirvana köçürtdü. Hacinski yazır ki, atasının dəfni ilə məşğul olan Fətəli xan bu hadisədən atasının vəfatının 7-ci günü xəbər tutdu. O, xanlıq taxtına çıxma mərasimini yüngülcə keçirdib, Qubalılardan mümkün qədər qoşun toplayaraq Şirvana hərəkət etdi. Məhəmməd Səid xan Fətəli xanı sərhəddə qarşılamaq üçün tədarük gördü, onunla döyüşə girərək bu toqquşmanın səbəbkarı olan Ağa Razi bəyi bu vuruşmada itirdi və tamamilə məğlub oldu. Gənc xan Qubaya qayıtdıqdan sonra öz mülkünün daxili üsul idarə işləri ilə məşğul olmağa başladı. Hər bir naibin əhalidən vergi toplamaq və mükəlləfiyyətinin icrasını tələb etmək hüququ var idi. Beləliklə, öz naiblərindən asılı olan əhali onlara tabi olur, bu isə onlara narazılıq üstündə xanlarına xəyanət etmək imkanı verirdi. Fətəli xan bu qaydanı ləğv etdi. Kəndlərdən toplanan vergilərin kəndxudalar tərəfindən xan xəzinəsinə və ambarlara təhvil verilməsini əmr etdi. O buyurdu ki, bəzi mükəlləfiyyətlərin icrası xan yasavulları tərəfindən tələb edilsin.
O bununla kifayətlənməyərək öz hakimləri Məhəmməd Hüseyn xandan narazı olan Dərbənd bəyləri ilə gizli əlaqəyə girdi. Onlara bəxşişlər verdi. Fətəli xan onların vasitəsilə Dərbənddə özünə çoxlu tərəfdarlar əldə etdi və 1760-cı ildə güclü qoşun toplayıb şəhərə hərəkət etdi. Ona sadiq olan Dərbəndlilərin köməyi ilə şəhəri işğal etdi. Mülkünü itirmiş Məhəmməd Həsən xan Fətəli xanın əmrinə əsasən əsir kimi Bakıya gətirildi və 1768-ci ildə burada vəfat etdi. Ağır vergilərin Dərbənd əhalisini narazı salması Fətəli xana Dərbəndi almaq üçün imkan yaratmışdı. Çünki Fətəli xan Dərbəndi əvvəldən ələ keçirmək istəyirdi. Xəzər dənizi sahillərində yerləşən Dərbənd xanlığı şimalda Darbaqçay, cənubda Samurçay, qərbdə isə Tabasaranla əhatə olunmuşdu. Sahəsi 680 kvadrat verst idi. Ərazisi kiçik və əhalisi az olan xanlığın qüvvəsi də elə də güclü deyildi. 18-ci əsrin ikinci yarısında yaşamış Rus tarixçisi Mikhail Çulkov yazır ki, Məhəmməd Hüseyn xan təbələrinə zülm etməklə yanaşı, onlardan məcburi vergi tələb edirdi. Verməyənlərin isə gözlərini çıxartdırırdı. Xanın belə hərəkəti xalqı hiddətləndirmişdi. 18-ci əsrin ortalarında Dərbənd tipik Azərbaycan şəhəri idi. Dərbənd qalasının bir neçə qapısı var idi. Carçı qapısı, Türkmən qapısı, Qırxlar qapısı, Dübari qapısı, Yeni qapı, Orta qapı, Bayat qapısı, Qala qapısı, Daş qapı və s. Şamaxı xanlığının birləşdirilməsi ilə eyni vaxtda 1768-ci ildə Kürlə Arazın qovuşduğu yerdə yerləşən böyük ərazisi olmayan Cavad xanlığı da Şimal-Şərqi Azərbaycanın tərkibinə daxil edildi. Cavad xanlığının hakimi Həsən xan könüllü olaraq Fətəli xandan asılığı qəbul etdi. O dövrdə Muğan da Cavad xanlığının tərkibində idi. Xanlığı birləşdirməklə Quba xanı, Cənubi Azərbaycan xanlıqları, döyüşkən elatları həmçinin Şəki, Qarabağ, Qaradağ və Ərdəbil könüllüləri ilə təmasda ola bilərdi. Muğan uzun illər müxtəlif xanlıqlar arasında mübarizə obyekti olmuşdu. 1758-ci ildə Qarabağın və Şəkinin birləşmiş qoşunları Muğan uğrunda Astrabad və Mazandaran hakimi Məhəmməd Həsən xan Qacar ilə döyüşmüşdülər. Muğanın Quba xanlığı himayəsinə daxil olaraq özü üçün xarici basqınlara qarşı etibarlı dayaq əldə etdi. Lakin 1778-ci ildə Cilan xanı Hidayət xan Cavad şəhərini mühasirəyə aldı və ələ keçirdi. Cavad şəhərinin əhalisinin bir hissəsi Rəşdə köçürüldü. Bundan xəbər tutan Fətəli xan Cilana hücum etmək istədi. Lakin Cənubi Dağıstan feodalları tərəfindən müdafiə edilən Qaraqaytaq üsmisi bildirdi ki, əgər Fətəli xan Hidayət xana qarşı yürüş etsə, onlar Dərbəndə basqın edəcəklər. Fətəli xan fikrindən daşınmalı oldu. Qubalı Fətəli xan dağınıq Azərbaycan torpaqlarını birləşdirmək siyasətini tədricən həyata keçirdi. 18-ci əsrin 70-ci illərində Şimali Azərbaycan ərazisinin yarısı Quba xanının hakimiyyəti altında idi və xanlıq öz qüdrətinin zirvəsinə çatmışdı. Şimal-Şərqi Azərbaycan torpaqlarının siyasi birliyi yarandı. Fətəli xanın təyin etdiyi sultan, naib, yaxud vali Salyanı Şamaxını, hakim isə Dərbəndi idarə edirdi. Bakı və Cavad xanları yenə əvvəlki tək öz xanlıqlarını idarə etsələr də, Quba xanlığının vassalı kimi onun hərbi inzibatı tabiliyində idilər. Azərbaycanın bir hissəsində də olsa feodal dağınılığa son qoyulması o zaman üçün müsbət hal idi. Hərc-mərcliyə müvəqqəti də olsa ara verildi. Ticarət əlaqələri bir qədər genişləndi. 70-ci illərə yaxın Quba xanlığının qüdrəti və nüfuzu o qədər yüksəldi ki, bir çox zəif feodallar, hakimlər, xanlar İran dövlətinin qurbanı olacağından ehtiyat edərək havadarlıq üçün Fətəli xana müraciət etdilər. Qızlar şəhərinin komendantı Patapovun tapşırığı ilə Fətəli xanın yanında olmuş Tarki sakini Bulat xəbər vermişdi ki, o Dərbənddə Fətəli xanın sarayında Cilan, Ərdəbil, Təbriz, Gəncə xanlıqlarının hədiyyələrlə gəlmiş nümayəndələrini görmüşdü. Onlar öz hakimləri adından Fətəli xanın himayədarlıq xahiş etmişdilər.
Fətəli xan yalnız qonşu torpaqları birləşdirməklə kifayətlənmək niyyətində deyildi. Bütün Cənubi Azərbaycanı və İranı bəzi yerlərini ələ keçirmək də onun planlarına daxil idi. İrandan gələn bir çox siyasi xadimlərə Quba xanının sarayında sığınacaq verilirdi. Fətəli xan Şamaxını öz dövlətinin paytaxtına çevirmək qərarına gəlmişdi. Mənbələrinin məlumatına görə, öz ailəsi ilə birlikdə Dərbənddən köhnə Şamaxıya köçmək niyyətində olan Fətəli xan burada öz təhlükəsizliyini təmin etmək üçün Dərbənd, Quba və Səlyanın etibar etdiyi sakinlərinin Şamaxıya köçürmək istəyirdi. Mənbələrdə köhnə Şamaxıya minə qədər ailənin köçürülməsi nəzərdə tutulması və onların bir hissəsinin artıq buraya köçürülməsi qeyd olunur. Yeni Şamaxının sakinləri də köhnə Şamaxıya köçürmək qərara gəlmişdi. Fətəli xan köhnə Şamaxını möhkəmləndirmək üçün böyük səy göstərirdi. Şamaxının şimal-şərqi Azərbaycan dövlətinin mərkəzinə çevirmək barədə qərar qəbul olunmamışdı. Fətəli xan özünü Şirvanşah dövlətinin varisi kimi qələmə vermək istəyirdi. 19-cu əsrdə yaşamış Zeyd List yazır ki, Fətəli xan Quba, Bakı, Şamaxı, Salyanı öz hakimiyyəti altına birləşdirərək bu yolla Şirvanşahlar dövlətini bərpa edir. Şamaxı Azərbaycanın şimal və cənub hissəsini birləşdirən coğrafi mərkəzdə yerləşirdi. Şirvanın iqtisadi mərkəzi sayılırdı. Beynəlxalq tranzit ticarətinin mühüm məntəqəsi hesab olunurdu. Quba, şimal-şərqi Azərbaycanın siyasi mərkəzinə çevrilsə də, təsərrüfat və iqtisadi cəhətdən Şamaxı və Bakıdan geri qalırdı. Digər tərəfdən, öz iqamətgahını Şamaxıya köçürməklə Fətəli xan güman edirdi ki, buradakı separatçı qüvvələrin müqavimətini qırmaq istəyirdi. Şamaxı həm də Şəki və Qarabağ xanlıqları uğrunda mübarizədə Cənubi Azərbaycana irəliləmək üçün mühüm strateji əhəmiyyətə malik idi. ...1768-ci ilin payızında Şimal-Şərqi Azərbaycanda olub, vəziyyəti öyrənmiş Rus zabiti Adil Çerkaski yazır ki, Fətəli xan qoşun toplayır və topladıqdan sonra dərhal Kürün o biri sahilinə, oradakı İran şəhərlərini tutmağa gedəcəkdir. Sonra isə gücləndiyi təqdirdə Kərim xanla mübarizə aparmaq, ona qalib gəlmək niyyətindədir. Konsul Baqulyovun 1770-ci ilin iyunun Rusiya Xarici İşlər Kollesiyasına yazırdı ki, Quba xanı Qarabağ xanlığının iqamətgahını tutmaq niyyətindədir. Onu alandan sonra isə Təbriz şəhərinə, artıq vəkilin mülklərinə getmək istəyir. Fətəli xan öz diqqətini Cənubi Dağıstana da yönəldirdi. Qaraqaytaq üsmisi, Avar və Qazıqumuq xanları, Canquytaq hakimi və digər Dağıstan hakimləri Quba xanlığının fəal siyasət yürütməsinə mane olur, öz basqınları ilə onun təsərrüfat iqtisadi inkişafını ləngidirdilər. Usmi Əmir Həmzə və onun müttəfiqləri Quba xanlığının qüvvələrini parçalayaraq Quba və Dərbəndi müdafiə etməyə vadar edirdilər. Fətəli xan cənub istiqamətində hücuma keçməzdən əvvəl Quba və Dərbəndin təhlükəsizliyini möhkəmləndirməyə qərarı aldı. Cənubi Dağıstanda Tarki və Buynakla yanaşı daha bir dayağa malik olmaq üçün o, Şamxalla ittifaqa girərək o zamankı Qazıqumuq xanını devirib yerinə Eldar bəyi qoymaq qərarına gəldi. Eldar bəy Qazıqumuqlu Məhəmməd xanın qardaşı oğlu idi. O zaman Şamaxının Qubaya məxsus hissəsini idarə edirdi. Bu plan baş tutsa Fətəli xan Təbrizə yürüş edəcəkdi. Eyni zamanda Fətəli xan və onun müttəfiqləri Tarki və Buynak hakimləri ilə Qaraqaytağa hücum edib Usmi Əmir Həmzəni oradan uzaqlaşdırmaq və Qaraqaytağın idarəsini qardaşı Ustar xana vermək barədə razılığa gəldilər.